Sabahınız xeyir değerli dostlar. Bugünün ilk riyazat dersi ile karşınızda yine mənim Sevinç müəllimə. Bugün vurma cədvəli mövzusunu devam etdirəcəyik. Qeyd edim ki, ikinci sinif riyazat derslerinden söhbət gedir. Bugün isə 1-ə və 0-a vurma qaydasını öyrənəcəyik və cədvəldən necə istifadə edə bilərik vurmanı daha asan və daha tez öyrənmək üçün. Dərsliyimizin 98-ci səhifəsindəki tapşırıqlar üzərində işləyəcəyik. Mövzumuzun iki tane standartı var değerli dostlar. Vurma ve bölmeni müxtəlif üsullarla modelleştirmek ve vurmanın yer değişme xassəsinin mahiyyətini şərh edebilmek. Öğrenmeye başlamamışdan evvel cədvəl nəzərdən keçirilir. Əziz dostlar, dərsliyimizdə verilib cədvəl öğrenme bölümündə. Cədvəlin birinci sətri ve sütunu üzrə vuruqlar yazılmışdır. Gördüyünüz kimi sətirlər ve sütunlar üzrə vuruqlarımız yazılmışdır. Vurma işarəsi də kənarda qeyd edilmişdir. Hər hansı iki ədədin hasilini tapmaq istəyiriksə, əvvəlcə birinci vuruğu sətirdən tapırıq, daha sonra ikinci vuruğu sütundan tapırıq. Onların kəsişdiyi xanada bu iki ədədin hasilini tapmış olacaq. Və bir başqa şəkildə, dərsliyimizdə 2 ilə 3-ün hasilini tapıb, 2-dən gəlib, 3-dən enib aşağıya, ortanın kəsişmə nöqtəsində 6 yaranıb. Bu deməkdir ki, 2-ni 3-ə vuranda 6 edir. Bunun yerləşmə qaydasına necə uyğunlaşdıra bilərik? Biz sətirdən 3-ü tapıb, sütundan 2-ni tapıb, yenə nəticənin 6 olduğunu təyin etmiş olacaq. Beləliklə, hər 3-ün yerləşdiyi sətir, həm də 3-ün yerləşdiyi sütun üzrə misalların həll etmişik və onların cavablarının necə bir-birinə uyğun olduğunu təyin etmiş oluruq. Şagirdlər hər vurma misalının cavabını söyləyib, söyləyirlər. Bununla da cavabın doğruluğu vurma cədvəli üzərində yoxlanılır, dəyərli dostlarımız. Və beləliklə keçirik növbəti mərhələyə. Vurma cədvəli 5-ə vurmaya qədər verilmişdir. Yəni biz 5-ə vurmaya qədər öyrənmişdik. Bununla yanaşı vurmanı daha asan qavrayan şagirdlər öz portfolioları üçün daha böyük ədədləri əhatə edən vurma cədvəli tərtib edə bilirlər. Belə bir cədvəl tərtib edirik. Öncəliklə 5-ə qədər tərtib edirik. Həmin cavabı daha sonra 10-a qədər tərtib edə bilərik və bu cədvəl üzərində işləyərək vurmanı daha asan öyrənə bilərlər. Bir də təkrar edirəm. Məsələn, mən 4-ü 8-ə vurmaq istəyirəm. 4-dən gəlirəm və 8-dən aşağı düşürəm. Nəticənin 32 olduğunu tapmış oluram. Və beləliklə, bir neçə məşq sayəsində, məşqin nəticəsi olaraq vurmanı cədvəllə daha asan və tez öyrənə bilərik. Keçirik 1-ə və 0-a vurmağa. Önceliklə, yadınızda onu saxlayın, əziz dostlar. Digər heç bir şeyə nəzər salmayacağım. Hansı ədədi 0-a vururuqsa, nəticə 0 alınır. 1-i 0-a vuranda 0 alınır, 2-ni 0-a vuranda 0 alınır, 3-ü 0-a vuranda 0 alınır, 4-ü 0-a vursaq 0, 5-i 0-a vursaq 0, 10-u 0-a vursaq 0, 100-ü 0-a vursaq 0 alınır. İstənilən ədədi 0-a vursaq, nəticə 0 alınacaq. Bəs istənilən ədədi 1-ə vuranda nəticə necə alınacaq? İstənilən ədədi 1-ə vurarıqsa, həmin ədədin özünü nəticə olaraq əldə edəcəyik. Məsələn, 5-i 1-ə vururam, nəticə 5 olur. 7-ni 1-ə vururam, nəticə 7 olur. 10-u 1-ə vuranda nəticə 10-a bərabər olur. Yəni, vurduğumuz ədəd hansıdırsa, nəticəmiz həmin ədədə bərabər olmuş olur. Bunu asan şəkildə belə yadda saxlaya bilərsiniz. Öyrənmə bölümündə başqa formada da izahat verir. Keçirik. Birinci tapşırığa vurma cədvəlindən istifadə etməklə hesablayın. 3-ü 8-ə vurur. 3-dən gələk, 8-dən aşağıya enək, nəticənin 24 olduğunu təyin etmiş oluruq. 2-ni 9-a vururam, 2-dən gəlirəm, 9-dan aşağıya inirəm, nəticənin 18 olduğunu təyin edirəm. 5 dəfə 3, 5 vur 3 deməkdir, əziz dostlar. 3 vur 5 isə, yenə misallı 3 vur 5 şəklində yazılır. Yenə cədvəlin kömək ilə 5-i 3-ə vurmalıyam, 5-dən gəldim, 3-dən aşağıya endim. Nəticənin 15 olduğunu təyin edib yazıram dəftərimə. Keçirik ikinci tapşırığa. Bu qayda ilə digərlərini də siz tamamlaya bilərsiniz cədvəl köməyi ilə, əziz dostlar. Keçirik ikinci tapşırığa. Rəngli xanalara uyğun olan ədədləri yazırıq və hasili tamamlayıq. Cavab 15-dir. 3-ü 5-ə vurub 15 alınıb. Cavab 24-dür. Xanada cədvəldə 6-ya baxırıq. 24-dən 6-ya baxırıq. Biri 6-dırsa, digəri neçədir? Digəri də 4-dür. Eyni zamanda yadda saxlaya bilirəm, əziz dostlar. 6-nı 4-ə vuranda 24 edirsə, 24-ü
4'e böləndə və 24'ü 6'ya böləndə nəticə necə olacaq onu tamamlayayım, izah edim sizə. 24'ü 4'ə böləndə 6 qalır. Yəni bunlardan istifadə etdiyimizə görə 6 qalır. Deməli 24'ü 4'ə böləndə nəticəmiz 6 alınır. 24'ü 6'ya bölürəmsə ortada 4 qalır və cavab 4'ə bərabər olur. Bu yolla da vurmasını gözünüzün qabağına gətirərək bölməsini də rahat şəkildə həyata keçirdə bilərsiniz. 7'ni neçəyə vurmuşam ki 21 alınırdı. 7 sütununa baxıram, 21'i tapıram və sətirdə hansı rəqəmdir? 3'dür. Onu tapıb yerinə yazıram. Və 3-cü tapşırığa keçid alırıq. Digərlərini həmin qayda ilə siz davam etdirirsiniz. Əyəli dostlar, şagirdlər hər cərgədə 5 nəfər olmaqla 4 cərgə düzülüblər. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Hər birində 5 nəfər olmaqla biz 4 cərgə düzülmüşük. Neçə şagird birlikdə şəkil çəkiblər? Cərgələyə düzüb şəkil çəkirik. Ya 5 dənə 4-ü. 4 dənə 5-i topluyuruq əziz dostlar və yaxud da ki, sətirlərin sayını, insanların sayını vururuq. Yəni, 4 vur 5 şəklində sütundan tapırıq. 4-dən yuxarıdan 5-ə gəlib nəticənin 20 olduğunu tapıb yazmış oluruq. Beləliklə məlum olur ki, 20 şagird birlikdə şəkil çəkmişdir. Bugünün ilk dərsi buydu əziz dostlar. Vurma cədvəli 1-ə və 0-a vurmayla tapşırıqlar üzərində işlədik, qaydaları öyrəndik, yolları öyrəndik. Növbəti dərsdə görüşmək diləyilə sizdən ayrılıram. Abunə olmağı unutmursunuz. Hələlik.